Cristiano Ronaldo futbol tarixində ən bahalı oyunçu, qızıl topun sahibi, parlaq idmançı, həmçinin şov biznesinin bir ulduzu, moda evlərinin sevimli və gənc qızlarının idolıdır. Bu il nöqtəri Cristiano'nun bütün mümkün və gözlənilməz yüksəklərin necə nail olduğunu izah edəcək. Cristiano Ronaldo da Santos Aveiro Güclü futbolçunun damadı belədir. 5 fevral 1985-ci ildə Portuqaliyanın Madeira adının adasının paytaxtı Funchal'dan adan oldu. Oyuncu hazırda həmin adada istirahat etməyi çox sevir. Hansı ki, bütün dünyada Madeira içkisinin vətəni kimi tanınır. Əlbəttə ki, hazırki dövrdə də Ronaldo'nun vətəni kimi də məşhurdur. Onun atası José Denis Aveiro, Andorinha futbol klubunda kiçik bir vəzifənin sahibi olmuşdur. Bu da Cristiano'nun gələcəyinə mühüm rol oynamışdır. Əlbəttə, təsadüf deyil ki, o indiyə kimi uşaq vaxtı yeni ildə atası tərəfindən ona hədiyə edilən futbol topunu hələ də unutmur və ən yaxşı hədiyə kimi də daima xatırlayır. Ronaldo'nun adında meydana gələn bu ad atasının ideyası ilə meydana çıxmışdır. Yeni doğulan körpəyə bu adı həmin dövrdə ABŞ-ın prezidenti olan Ronald Reagan'ın şərəfinə vermişdir. Bir az böyüdükdən sonra Ronaldo yalnız həyatda öz adına yox, eyni zamanda gücünə də güvənməyə başlayır. Funchal'ın küçələrində futbol oyunlarına qoşulur. Elə buradaca ona klub internatını verirlər. Hansı ki, Cristiano özü daha çox Maradona'dan olmaq istəyirdi. Çünki həmin dövrdə onun əsas pərəstişkarı idi. Lakin Burçan Hollandiyan adına da etiraz etmir. Artıq 8 yaşına çatdıqda onun futbolcu həyatında ilk transferi gerçəkləşir. Andorinha uşaq klubunda müəyyən müddət oynayan oyuncu Nacional adlanan əsas klublardan birinə keçid edir. Həmin dövrdə Maritimo'da Ronaldo ilə yaxından maraqlanır və onun üçün klubun həmin dövrə görə yaxşı da məbləğ təklif edir. Lakin bu güclü oyuncu Nacional'ın qisməti olur. Bu klubda 2 illik müqavilə imzalanır. 12 yaşına qədər Cristiano özündən 2-3 yaş böyüklərdə stadionunda oynamağa üstünlük verirdi və adanın ən yaxşı futbolçusu adına da yiyələnmişdi. Tezliklə uzaqlara yola düşdü və Portuqaliyanın paytaxtına gəldi. Yalnız coğrafi baxımdan deyil, çünki 600 mil uzaqlıqda idi. Eyni zamanda idman cəhətdən də yol qət etdi. Madeira'nın güclü futbolçusu Lisabon'un Sporting klubuna düşdü. Bütün məşqləri tanınmış komandanın Lisabon Futbol Akademiyasının dərsləri ilə üst-üstə düşürdü. Sporting klubunun prestişkarları çox az vaxt tələb olundu ki, onlar Ronaldo'nun dəyərini anlasınlar. Onların klubunda artıq belə söz yaranmışdı. Tez topu Cristiano'ya at. Bütün oyunlarda sözlər müxtəlif oyunculara doğru səslənirdi. Sportingin rəhbərliyi və prestişkarı Ronaldo'yu dəyərləndirdi. Bu şəxs bir mövsüm dövrünə 18 yaşa qədər, daha sonra 21 yaşa qədər olan klubda oynayan gecənin şəxs olmuşdur. Yeni yetmələr arasında keçirilən Avropa çempionatlarında isə onun oynadığı oyun hamı tərəfindən maraqla qarşılanmışdır. Nəticədə Avropanın aparıcı klublarından olan Milan, Barcelona, Juventus, Liverpool, Real və Chelsea'nin diqqətini cəlb etmişdir. Bundan əlavə, Cristiano Ronaldo çıxış etdiyi Real Madrid klubunun heyətində 2011-2012-ci il mövsümündə bütün klubların qapısına yol taparaq bir mövsüm ərzində bütün komandalara qol vuran ilk futbolçu olmuşdur. Ronaldo hələ 23 yaşındaykən çıxış etdiyi Manchester United klubunun heyətində çempionatın bombardiri olmuş və dünya futbol tarixində 31 qolla bombardiri olan ilk və tək sol cinah yarım müdafiəçi kimi adını tarixi yazdırmışdır. Cristiano futbol tarixində 4 fərqli Avropa çempionatında gol vuran yeganə futbolçudur, həmçinin 9 qolla Avropa çempionatı tarixində ən çox gol vurmuş oyuncudur. Portuqaliyalı 2004, 2006, 2008, 2010, 2012, 2014, 2016-cı illərdə keçirilmiş dünya və Avropa çempionatlarında gol vurmaqla 7 fərqli böyük turnirdə gol vurmuş tək futbolçu olmuşdur. Cristiano Ronaldo 21-ci əsrin bombardiridir. Belə ki, müasir futbolda bütün futbolçular gol sayına görə Portuqaliyalı futbol kralından geri qalır. Ronaldo hal-hazırda əksər futbol mütəxəssisləri tərəfindən dünyanın ən yaxşı futbolçusu kimi qiymətləndirilir və bir çox futbol şəxsləri, idman yazarları və mütəxəssislər tərəfindən futbol tarixinin gəlmiş-keçmiş ən nəhəng oyuncularından biri kimi qəbul edilir. Dostlar, videomuzu bəyənərək abunə olmağı unutmayın. Gələn görüşlərə dək.